Qazaxıstan Prezidenti Qasım Jomart Tokayev hökumətin istifasını qəbul edib. Bu barədə dövlət başçısının mətbuat xidmətinin yaydığı sərəncamda deyilir. Nazirlər Kabinetinin üzvləri hökumətin yeni tərkibi təsdiq olunana qədər öz vəzifələrini icra etməyə davam edəcəklər. Qazaxıstan Başnazirinin səlahiyyətlərinin icrası isə müvəqqəti olaraq Əlixan Asxanoviç Smayilova həvalə olunub. Hazırda Smayilov Başnazirin birinci müavini vəzifəsini tutur. Əvvəlki hökumət ötən ilin yanvarında Milli Məclisə Respublika Parlamentinin aşağı palatasına seçkilərdən sonra təsdiq edilib. O zaman Əsgər Mamin yenidən Nazirlər Kabinetinin rəhbəri təyin edilmişdi. O, bu vəzifəni 2019-cu ilin fevral ayından tuturdu. Qeyd edək ki, Qazaxıstanda etirazlar yanvarın ikisindən Janaozen, Mangistau vilayətləri başda olmaqla bir sıra yaşayış məntəqələrində başlayıb. Sakinlər maye qazın dəyərinin kəskin artmasına etiraz edirlər. Belə ki, ölkədə maye qazın dəyəri 60 təngədən 120 təngəyə qaldırılıb. Qazaxıstan hökuməti Mangistau vilayətində maye qazın qiymətinin 1 litri üçün 50 təngəyə indirsə də, etirazlar hazırda davam edir.